Bura qədər sosial darvinizmin əxlaq və cinayət anlayışından bəzi nümunələri araşdırdıq. Elmi iddiasının olmasına baxmayaraq, həqiqətdə heç bir elmi dayağı olmayan bu ideologiyanın cəmiyyət quruluşu üzərində meydana gətirəcəyi təxribat və pozulma isə çox açıqdır. İnsanların qəsb etmələrinin, oğurluq etmələrinin, cinayət işləmələrinin, təcavüz etmələrinin, fahişəlik etmələrinin, təbiətlərinin və keçmişlərinin labud həqiqəti və bioloji zərurət olaraq qiymətləndirilməsi cəmiyyət nizamında sürətli pozulma və çirklənməyə səbəb olacaq. Necə ki, olmuşdur da. Ancaq bu pozulmadan mənfəət təmin edən kütlələr müdafiə etdikləri əxlaqsızlığa güya elmi bir örtük tapmış olmaları səbəbiylə darvinizmə dörd əllə sarılmışlar. Bunların başında da qara klanın mənsubları gəlməkdədir. Klanın mənfəət təmin etdiyi və varlığını davam etdirməsi üçün lazımlı olan bu şərtlər darvinist cəmiyyət quruluşu ilə birə-bir eynidir. Bu səbəblə də klan üçün darvinizmi müdafiə etmək, çökmüş bir ideologiya olmasına baxmayaraq dəstək olmağa çalışmaq, bir mənada klanın öz varlığını qorumasının təməl ideoloji şərtidir. Klanın nəzəriyyətçiləri çox yaxşı bilməkdədirlər ki, darvinizmin ləğv olması demək, insanların yaradılış və həyatın əsl məqsədi haqqında doğru cavabları tapmağa çalışmaları deməkdir. Kainatın və canlıların, darvinistlərin axmaq iddialarındakı kimi, kör təsadüflərin əsəri ola bilməyəcək qədər mükəmməl və qüsursuz olduğunun fərqinə varan bir insanın öyrənmək istəyəcəyi ilk şey bu möcüzə nizamın necə və kim tərəfindən nə şəkildə var edildiyi olacaqdır. Araşdırmaları isə onu tək bir cavaba çatdıracaq. Kainat və içindəki bütün canlılar üstün və uca bir yaradıcının əsəridir və bu yaradıcı hər şeyin sahibi və hakimi olan uca Allahdır. Bu açıq-aşkar həqiqəti anlayan insanın bundan sonra edəcəyi şey isə yaradıcımızı tanımaq və onu gərəyi kimi təqdir edə bilmək üçün səy göstərmək olacaq. Allahın əmr etdiyi kimi bir həyat sürən insan hər cür əxlaqsızlıqdan şiddətlə uzaqlaşacaq, ədalətli olacaq, hilə etməyəcək, fırıldaqçılıq etməyəcək, məzlumun haqqını qoruyacaq, haqsızlıqdan çəkinəcək, qısaca, qara klanın istədiyinin tam tərsi bir həyat sürəcək. Belə insanların sayının artması isə klanın sisteminin sonunu gətirəcək. Məhz bu səbəblə qara klanın dünya səviyyəsindəki üzvləri darvinizmin oyunlarının, saxtakarlıqlarının, əksikliklərinin, əyriliklərinin, ağıl və məntiqdən kənar iddialarının ifşa edilməsini heç bir zaman istəməzlər. Din əxlaqını izah edən, materializm və darvinizmə qarşı fikri mübarizə edənlərə böyük qəzəb və kin duyarlar və onlara qarşı hərəkətə keçərlər. Bu hərəkəti anlamaq üçün əvvəl klanın quruluşunu, sonra isə istifadə etdiyi üsulları araşdırmaq lazımdır.